Yeni tədris ilində məktəbə hazırlıq qruplarına qəbul üçün 112 minə yaxın yer ayrılıb. İyulun 11-i saat 11-dən həmin qruplara qəbul üçün qeydiyyata başlanılacaq. Qeydiyyat məktəbəqəbul.edu.az elektron sistemi üzərindən həyata keçiriləcək. Azərbaycan bölməsi üzrə məktəb və müəllim seçimi iyulun 16-sı, digər dillərdə tədris aparılan bölmələr üzrə məktəb və müəllim seçimi isə iyulun 18-i aktiv ediləcək. Bütün ölkədə 16 iyul tarixində saat 11-dən etibarən Məktəb qədər təhsil müəssisəsinə qəbul qeydiyyat prosesi başlayır. Vətəndaşlar, əgər birinci səfərdir evlatlarını qeydiyyata salırlarsa, onlar sıfırdan qeydiyyat edirlər. Əgər öz kabinetləri varsa, bu prosesi kabinetdə də öz evladını kabinetinə əlavə etməklə prosesi həyata keçirilə bilərlər. Füzuli və Şuşa məktəblərində də icma əsaslı məktəbə qədər təhsil qruplarının fəaliyyət göstərməsi planlaşdırılır. Sus və Zabux kəndlərində də dövlət məktəbində təhsil müəssisələrinin fəaliyyət göstərməsi nəzərə tutulur. Eyni zamanda biz düşünürük ki, növbəti tədris ilindən həm Füzulidə ehtiyac yarandığı tədbirdə Şuşa şəhərində də məktəblərin daxilində icma əsaslı məktəbində təhsil qruplarının fəaliyyət göstərməsi planlaşdırılır. Yeni tədris ili üçün Bakı şəhəri və ölkənin müxtəlif bölgələrində yerləşən bir sıra lisey və gimnaziyalarda şagird qəbul aparılıb. Mərkəzləşdirilmiş imtahanda 26.518 nəfər iştirak edib, 21.684 nəfər 10 baldan yüksək, 1.610 nəfər şagird isə 40 baldan yüksək nəticə göstərib. Hər bir şagirdin 3 lisey seçim eləmə imkanı var və sistem müəyyən alqoritm üzrə işləyir və ən yuxarı bal toplayan şagirdlərin qəbul nəticələrinə sistem özü müəyyən edir və onların elektron kabinetinə məlumat gedir və SMS-lə məlumatlandırılır. Müəllimlərin diaqnostik qiymətləndirilməsinə gəlincə, bu ilin sonuna dək məktəbə qədər təhsil müəssisələrində çalışan pedaqoqlar bu prosesdən keçiriləcək. Artıq həmin təhsil verənlərin diaqnostik qiymətləndirilməsinə hazırlıq və onların təlim ehtiyaclarını aydınlaşdırmaq məqsədi ilə çərçivə sənədi hazırlanıb. İyulun sonuna dək iki sınaq imtahanının təşkili nəzərdə tutulub. Diaqnostik qiymətləndirmə ilin sonuna dək davam edəcək. Leyla Cavad, Emin Əhmədzadə, Orxan Qayıbov, ASTV Xəbər.